Salam hörmətli tamaşaçılar, qanun və icra proqramları biz yenə sizinləyik. Bugünkü mövzumuz Cinayət Məcəlləsinin 126, 127 və 128-ci maddəni əhatə edən maddi hüquq normaları ilə bağlı fikrin başa aparmaq üçün çox dəyərli ekspertlər dəvət etmişik. Mən ekspertlər sizə təqdim edin, sonra biz mövzumuza qayıdacağıq. Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Abu Səməd Səmədov, Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Gülnar İbrahim qızı, Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Günay Hüseynova və hüquqşünasımız və inşallah qısa müddətdə bizim sıralarda fəaliyyət göstərəcək gələcək vəkilimiz Esmirə xanım Rızayeva. Sağ olun. Xoş gəlmisiniz. Çox sağ olun. Bugünkü mövzumuz Cinayət Məcəlləsinin 126, 127 və 128-ci maddələri təhlil etmək üçün sizləri dəvət etdim və hesab edirəm ki, bugün istirahət günüdür və haqqınızı halal edin. Və sizlərlə bugün çalışacaqken 126 və 127, 128-ci maddəni əhatə edən maddi hüquq normalarla bağlı fikrimi başa aparaq. Və mən öncədən də bizim, belə deyək ki, hüquq sahəsində uzun müddət xidmətlər olmuş Abu Səməd müəllimə fikrimi başa apardıq. 126.1 və 126.2-ci maddələrin bir-birinə əlaqələndirdik və xüsusilə də 126.3-cü maddə mənim daha çox narahat edən bir normadır. Çünki həmin maddi hüquq normanın, belə deyək ki, birbaşa hər iki normaya göstərişi var. Deməli, Cinayət Məcəlləsinin 126.1 və 126.2-ci maddənin üçün münasibətdə zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda, orada həmin maddənin sanksiyasını 9 ildən 12 ilə qədər azaldan nəzərdə tutmuşdur. Mən hesab edirəm ki, 126.1-in dispozisiyasında söhbət qəsdən sağlamlığa ağır zərər olmadan söhbət gelir. Mən hesab edirəm ki, biz Abu Səməd müəllimi dinləyək və sonra biz öz fikrimi söyləyək. Amma xahiş edirəm, yəni biz hamısı hüquqşünasıq. Abu Səməd müəllim bu fikri söylədi, mən Abu Səməd müəllimə xoş gəlsin deyim, bu ifadəni mən təsdiqləyim. Prinsip bizim verişdə olmamalıdır. Çünki burada hər bir hüquqşünas müstəqildir və sərbəst fikrini söyləyə bilər. Mən bir aparıcı kimi nəyəsə səhv yanaşmam ola bilər. Mən bir hüququn təfsirin və tövsifin düz başa düşə bilmərəm. Məsələn, biz sizlərlə məsləhətləşirik. Məsələn, mən Esmirə xanıma bir material verəndə ki, Esmirə xanım, bu material belədir, biz məsləhətləşirik. Hüquq belə bir sahədir, burada bilirəm anlayışı yoxdur. Çünki Azərbaycan Respublikası dövləti nə qədər var və Azərbaycan Respublikasının Milli Məclisi, o parlament var, heç kəs deyilməz ki, mən bunu bilirəm. Parlament bugün qanunverici orqandır. Hər gün qanunlar dəyişir, hər gün qanunlar təhlil olunur. Məsələn, bu yaxınlarda Konstitusiya Məhkəməsinin mülki məcəllərinin 125.2, Ailə Məcəlləsinin 34.1-ci maddəsindən Milli Məclisin tövsif oldu. Biz bilirik ki, Konstitusiya Məhkəməsinin qərarı bütün hüquq sisteminin üstün hüququdur. Və Konstitusiya Məhkəməsinin mövqeyi və bütün Azərbaycan qanunvericinin üst hüquq sahibidir. İkincisi, miqras haqqında qanunun 11.2-ci maddəsində bugündən bizim ən çox problem yaşadığımız ərlə-arvat münasibətində olan və yaxud da uşağı olan tərəfə boşandıqdan sonra ölkəni xaricə getib gəlmə ilə bağlı miqras haqqında qanunun 11.2-ci maddəsinin təhlili Konstitusiya Məhkəməsi onunla bağlı mövqeyi mən alqışlayıram və Milli Məclisə də göndərəm ki, bununla bağlı münasibət bildirsin. Ər-arvat boşanır, uşaq qalır xanımın yanında. Ər ölkəni tərk edir, ölkənin xaricə getib gəlmək üçün bizə nə lazımdır? Valideynin razılığı lazımdır. Konstitusiya Məhkəməsi mövqeyi nümayiş etdi, ortaya qoydu ki, əgər məhkəmə, Azərbaycan məhkəməsi, Azərbaycan dövlətinin adından çağırır qərarda göstərir ki, uşaq Gülnar xanımın yanında qalsın, Əhbər bəyin yanında qalsın və digər orqana gedir, müraciət edir, onun həyat yoldaşının və xanımın ərinin razılığını almaq ehtiyac yoxdur. Məsələn, bununla bağlı siz bilirsiniz, biz nə qədər əziyyət çəkirdik. 16 yaşında universitetlərə qəbul olunan uşaqlar var ki, ölkəni tərk edə bilir. Mən bu il, bax, avqustda, biz sizin bir yaxın dostumun həyat yoldaşı razılıq vermədi, o xanım nə qədər əziyyət çəkdi. Yəni, biz o identiteti ilə güclə əldə edək. Məndə də bir elə bir icraatda olmuşdur ki, ər qabağına şərt qoymuşdur ki, alimentdən imtina eləsəm, mən onu verərəm. Hətta bu vəziyyətə belə gəlib çıxırıq. Amma biz bunun həlli yolu məhkəmədə görürdük. Ölkəni qısa müddətə və uzun müddətli tərk eləməklə bağlı biz məhkəmə açırdıq. Amma məhkəmədə bilirsiniz də, məhkəmə ərzə daxil oldu 14 gün. Mahiyyətlərə baxmaq, 2 ay, 3 ay, eyni zamanda qətləmə qanun qüvvəsini almaq, 1 ay. Yəni, tərəf götürüb apellyasiya şikayəti verdiyi təqdirdə illərlə qaldıq bir tərəfdə belə narahatçılıq yaradı. Belə məsələlər, Əkbər müəllim, məhkəmə icraatını da asanlaşdırır, rahatlaşdırır, icraatında olan işləri də azaldır. Həm vətəndaşların razı qalması üçün, həmçinin də məhkəmə işlərinin azalması üçün bu... Çox ədalətli qərardır, bəli, ədalətli. Keçəyim özümüzə, Abu Səməd müəllim.
Biz sizinle fikrin basa apardık. Bəzi şeylerde siz mənimle razılaşdınız, bəzi şeylerde mən sizinle razılaşdım. Ama bugün biz efirde söylemeli ki, Azərbaycan Respublikasının Cinayet Məcəlləsinin 126.1-ci maddəsinə sadalanan o əməlləri törədən şəxslərə münasibətdə sanksiya 3-dən 8-ədir. Həmin maddənin sanksiyasını bilirəm, Esmir xanımın əzbər bilir. Orada eşitmə, nitq, orqandan sıradan çıxması, səhhətinin uzun müddət pozulması, narkomaniya düçar etmə, nə bilim nələs, orada qeyd olunur. Maddənin dispozisiyasında da qeyd olunur. Bəli, buyurun. Hörmətli Əkbər müəllim, təşəkkür edirik ki, verilişdə dəvət edirsiniz. Həmkarlarımızı salamlayıram, ekspertləri. Tamaşaçıları salamlayıram və hesab edirəm ki, yəni son ilk çərşənbəsinə münasibətdə bu sonuncu verilişdir. Bundan sonrakı yəqin ki, Novruz bayramından sonra. Sonuncu yox, davamlı. Davamlı sonuncudur. Yox, bugünə, yəni ona görə münasibətdə deyirəm. Ona görə xalqımızı, tamaşaçıları da, sizlər də İl-axır çərşənbəsi münasibəti ilə, Novruz bayramı ilə bağlı təbrik edirəm. Allahdan arzulayıram ki, xalqımızın ruzusu, bərəkəti bol olsun, əmin-amanlıq olsun. Heç bugünkü mövzu ilə bağlı da azadlığımızı, bu əmin-amanlığımızı əlimizdən almasın. Amin. Eyni zamanda bugünkü mövzu ilə bağlı da arzulayıram ki, Azərbaycan vətəndaşları bu cinayətlərdən də uzaq olmuş olsunlar. Qaldı mövzu ilə bağlı, düzdür, verilişdən qabaq da qısa bir söhbətlər apardıq, şərhlər verdik. Demək istəyirəm ki, sağlamlıq əleyhinə ən ictimai təhlükəli əməllərdir ki, 126, 127, 128. Eyni zamanda bunlar bildiyimiz kimi hamısı Cinayət Məcəlləsinin eyni fəslində, eyni bölməsində yerləşdirilmişdir. Bu cinayətlər həm oxşar cəhətdən eynidir ki, hər biri insan sağlamlığına qarşı yönəlmişdir. Eyni zamanda bildirmək istəyirəm ki, hər üç cinayət, yəni Cinayət Məcəlləsi 126, 127 və 128-ci maddələri çox qəribədir ki, cinayətlərin təsnifatında hərəsi bir yer tutur. Yəni, ictimai təhlükəliyinə görə, cinayətlərin təsnifatına görə, bildiyiniz kimi, Cinayət Məcəlləsinin 126-cı maddəsi ağır cinayətlər təsnifatına, 127-ci maddəsi az ağır cinayətlər təsnifatına, 128-ci maddə böyük ictimai təhlükə törətməyə cinayətlərə. Bunlar da onların sanksiyası ilə bağlı olaraq və ictimai təhlükəli ilə bağlı olaraq cinayətlərin təsnifatına bölünür. 126-cı maddədə siz sadaladığınız kimi əməlin ictimai təhlükəliyinə münasibətdə götürür. Doğrudan da 126-cı maddə ağır cinayətlər təsnifatına aid olmaqla yanaşı, insan həyatına, sağlamlığına üçün çox böyük belə deyək, nəticə itibarilə götürdükdə ağır nəticələrə səbəb olan zərərlər yetirilir. Eyni zamanda... Yəni, o söhbət qəsdən gedir. Bəli, qəsdən edilən zərərlər. Eyni zamanda demək istəyirəm ki, keçmiş cinayət, yəni 2000-ci ilə qədər olan cinayət məcəlləsində qəsdən bədənə xəsarət yetirməkdir. Hazırki cinayət məcəlləmizdə isə qəsdən bədənə zərər verilməkdir. Belə deyək də, hazırki yəni, zərər vurma daha əhatə etmək dairəsi etibarilə zərər vurma daha böyük sahənə ətədir. Qəsdən bədənə xəsarət yetirmə bir növ, belə deyək də, biraz dar məhvum deyilir. Amma sağlamlıqdan söhbət gedir. Hə, sağlamlığa. Yəni, dırnaqdan satı tükənə qədər. İndi söhbət buradan gedir ki, orada, belə deyək də, birbaşa cinayətkar niyyətin yönəlməsi, tutaq ki, bədən orqanlarının hər birinə xəsarət yetirmədən gedir. Amma bu təkcə, demək olar ki, 126-cı maddəni məhfum olaraq əhatə etmirdi. Amma zərər vurma götürüldükdə, yəni söhbət gedir ki, psixi cəhətdən təsir göstərməklə, insanların psixikasına təsir göstərmək, bu artıq xəsarət yetirmə kimi, xəsarət yetirmə anlayışında öz əksini tanımır. Dar məhvum. İnşallah, irəliyən dəqiqəsini fikrinizi alacaq, Əbsəmət müəllim. Bu normaların ortaya çıxmasında və istintaq və tədqiqat orqanlarının belə deyək ki, obyektiv qərar qəbul etməsində qaparmasında bu günləri
həqiqətən də ekspertlərin rəyi çox... İcazə verir, o barədə danışır. Yerlə nəqdə verəcək. Bir balaca icazə verir. Yox, mənim icraatımda olan işlə bağlı... Danışacaq, amma adını çəkməyəcək. İcraatımda yox, adını çəkməyəcək. İcraatımda olub tarı. Sadəcə olaraq, doğrudan da ağır... Yarımçın qalacaq, məlkəbə deməyəcək, inşallah. Günlər xan, hoş gəlmiş. Çox sağ olun, Məhbəl müəllim. Fürsətdən istifadə edib, mən sizə, sizin kanalın rəhbərliyinə dərin təşəkkürümü bildirirəm. Çox gözəl, aktual mövzulara toxunursun bu veriliş vasitəsi ilə və mən əminəm ki, bizim vətəndaşlarımız da bu veriliş vasitəsi ilə mariflənirlər. Mariflənməlidirlər. Bəli, bəli. İnşallah. Çünki həqiqətən də bugünkü gün ən aktual mövzulara biz toxunuruq. Yenə də fürsətdən istifadə edib, mən bugünkü Ramazan bayramı, daha doğrusu Ramazan münasibəti ilə bütün müsəlmanlarımızın oruçlarının qəbul olunmasını diləyirəm. Bugün Ramazan ayının müqəddəs ayımızın 6-cı günüdür. Hər bir oruç tutanların oruçları, namazları, dualarının qəbul olunmasını arzulayıram. Və bildirmək istəyirəm ki, həmçinin də həmkarım Əbsəmət müəllim də söylədi, artıq biz bahara doğru adımlayırıq və sayılı günlərimiz qalıbdır ki, baharı qarşılanmağa. Bu münasibətlə də Azərbaycan xalqını yenə də təbrik edirəm və hər bir kəsə uzun ömür, möhkəm can sağlığı arzulayıram. Sülh və əminamallıq dövlətimizdən əskik olmasın, amin, inşallah. Mövzuya qayıtdıqda isə Əkmər müəllim, söylədiyimiz kimi aktual mövzulardan biridir. Əsas sağlamlıq əleyhinə olan cinayətlər fəsiləsinə aiddir ki, burada sağlamlığı qeyd etdiyimiz kimi Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 126-cı maddəsi ondan bəhs edir ki, deməli, sağlamlığa ağır zərər vurma, 127-ci maddəsi az ağır zərər vurma və 128-ci maddəsi isə yüngül zərər vurma. Gəlin bu məsələyə toxunaq ki, bu zərərlər hansı hallarda müəyyən olunur? Təbii ki, ekspertin rəyi nəticəsində bu ağırlıq dərəcələri, yüngül xəsarət olunması... Orada mən bir ifadə işlədim, qoyur efədə də hamı işlədim. Əfsus olsun ki, bu günləri, belə deyək ki, mən iki hal söyləyəcəm, yəni Əbsəmət mənim o itirat olan işlə bağlı da fikir olacaq. Ekspertin rəyi həm 106-ya etibar edə bilər, həm 127, həm 128-ə. Yəni bu daxil orqanları görmürük. Orada əsas məsələ, Əkbər müəllim, daxilə nüfuz etmə məsələsi var ki, hansı ki, məsəl üçün belə deyək də, bugünkü gün əgər hər hansı bir soyuq silahla xəsarət yetirilirsə, ekspert əsas o məsələyə toxunur ki, orada daxilə nə qədər nüfus edibdir və onun dərəcəsindən belə deyək də, müvafiq də rəy verilir ki, bax, daxil orqanlar deyəndə Azərbaycanda bütün yer köyünün, bəşər örgən daxil orqanları eynidir. Hamıda böyrək də var, hamıda qaraciyyə də var, hamıda ağciyyə də var, sonra bir ürək də var. Daxil orqanı bir də uzun və bağırsaqlar var da. Bir də burada əsas məqsəd nədir? Həqiqətən, məsəl üçün, ola bilər ki, hər hansı bir mübahisə nəticəsində xəsarət yetirilirsə, belə deyək də, vuran şəxsin, xəsarət yetirən şəxsin həqiqətən qarşısındakı insanı öldürüb-öldürməmək, yəni hansı məqsədlə ona vurması. Ola bilər ki, məsəl üçün, o vəziyyətdə ola bilər ki, özünü qorumaq məqsədi ilə ola bilər. Qorxuzmaq, çəkindirmək. Qorxuzmaq, çəkindirmək məqsədi ilə ola bilər. Ancaq bilmədən bu daxilə nüfuz etmiş olar. Başa düşdünüz, hər hansı bir soyuq silah, yəni, 126.1, yəni, absolutely, yəni fikirlərimizi dəqiqləşdirək. Yalnız vəniz, insan daxilə oradan nüfuz edir, sıradan çıxarılmasına səbəb olmalıdır. Bəli, qəsdən, belə deyək, həm qəsd olmalıdır orada, həm də ağır xəsarətlər. O bir hissədir, Əkbər müəllim. Qolun vurur, gövdədən ayırır. Bu daxilə orqanlara keçmir ki, amma... Yox, həmçə daxilə orqanlardan açır. Yox, daxilə orqanlardan deyirəm. Gözlə görkən əlbəttə ki... Artıq o, siz dediyiniz xəsarətin dərəcəsidir. Həmən maddənin dispozisiyasına var ki, sifət cizgilərinin eybəcərləşdirilməsi. Əlbəttə ki, silinməz dərəcə. Silinməz dərəcədə olduğu halda artıq o ağır xəsarət sayılır. Və ona görə də onun, belə deyək də, dispozisiyası artıq 126, Cinayət Məcəlləsinin 126-cı maddəsinə ondan tövsif olunmalıdır. Belə hesab edirəm ki. Aydındır. Çox sağ olun. Hoş gəlmişsiniz. Xoş gördük. Salamlayıram hər kəsi. Mən də qarşıdan gələn bayram münasibəti ilə bütün dünya müsəlmanlarını təbrik edirəm Novruz bayramın gəlişi ilə bağlı. Və oruc tutan müsəlmanlarımızın da Allah oruclarını qəbul etsin. İnşallah ki, Allah bizim müsəlmanları hər zaman qorusun. Və sizə də təşəkkür. Bütün müsəlmanları ən öncə, sonra insanları. Və sizə də təşəkkür edirəm ki, məni dəvət etmişsiniz. Həqiqətən Gülnar xanım dedik kimi çox aktual mövzulardır. Daima qəsd və yaxud ehtiyatsızlıqdan bu halın hər bir insan rastlaşa bilər. Həm qurbanı ola bilərik, həm affekt vəziyyətə girərək və yaxud
hər hansı bir halda insan özü də özünü dərk etmədən həmin əməli istəməyərək belə törədə bilər və qarşısındakı insana hər hansı bir ağırlıq dərəcəsinə uyğun olaraq xətər toxuda bilər. Biz bilirik ki, 126, 127, 128-ci maddələr sırf insanın sağlamlığına təhlükə törədən əməllərdən danışır. Və qəsdən ağır əməldən biz danışanda burada ən çox nə nəzərdə tutulur? İnsanın həyatı üçün təhlükəli olan əməldən. Yəni birincidə məsuliyyətdir. Bəli, qəsdən ağır danışırıqsa, bəli, təhlükəli olmalıdır. Bu zaman insanın hər hansı bir eşitmə, görmə, nitq orqanı və yaxud onun funksiyası bəli itirilməlidir. İnsanın hamiləliyi pozulmalıdır. İnsanın hər hansı bir şəkildə narkomaniyaya, toksikomaniyaya tutulmasıdır. İnsanın əmək qabiliyyətinin peşəkar səviyyədə itirilməsindən söhbət gedir. Yəni, təsnifatları fərqləndirəndə, bayaq Abu Səməd müəllim çox gözəl vurğuladı təsnifatları. Ən ağırı qəsdən ağır zərər vurmadı ki, orada konkret olaraq insanın hər hansı bir vacib, həyati vacib funksiyasını itirməkdən söhbət gedir və yaxud onun əmək qabiliyyətinin itirilməsindən. Yəni, hansı göndərdə gedib, hansı bir maddədən ala bilmirik. Yəni, o Allah tərəfindən vermiş bizə əmanətdir. Yəni, gözün çıxarılması və yaxud göz qalır, amma funksiyası itir. Bu kimi, bəli. Və bu zaman biz bilirik ki, 3 ildən 8 ilə qədər azadlıqdan məhrum etmə cəzasına cəlb olunur şəxs. Lakin bunun, bəli, məhkum olunur. Lakin bunun ağırlaşdırıcı halda törədilməsi, təkrarən törədilməsi, qrup şəkilli, bir qrup şəxs tərəfindən əvvəlcədən əlbir olan qrup və yaxud mütəşəkkil dəstədir, cinayətkar birlikdir. Bunların ümumi təhlükəli səviyyədə törədilməsi artıq bu sanksiyanı ağırlaşdırır. Və artıq 6-dan 11-ə qədər və burada bir məqam var ki, orada ehtiyatsızlıqdan şəxsin ölümü ilə nəticələnərsə, o cümləni mən qəbul edə bilmirəm. Mən hüquqşünas kimi sizə də fikrimi söyləyirəm. İndi mən Günay xanımdan fikrini alandan sonra mən öz fikrimi söyləyəcəm. O ehtiyatsızlıq anlayışın mənə kimsə sübut eləsə. Əgər burada hər iki maddənin dispozisiyasını qəsdən ümumi təhlükəli üsulla İnsan sağlamı, sonra gəlir bir dənə ehtiyacın səbəb olduqda. Ehtiyacsız oldu ki, Əkbər müəllim, çox üzr istəyirəm, mən o məsələyə toxundum indi danışanda. Bildirdim ki, yəni ola bilər ki, qarşındakı insanı öldürmək məqsədi ilə yox. Sadəcə olaraq bilmədən, istəmədən, bilməyərək, təsadüfən ona hər hansı bir xəsarət yetirmək istəyir. Yox, mən qəbul eləmirəm. Xəsarət yetirmək istəyir, o sizin şəxsi fikrinizdir. Yox, mən qəbul eləmirəm. Nəyə görə? Əgər siz misal çəkdirsiniz, məsələn, mən Əkbəri... Mən də misal çəkmək istəyirəm. Mən Əkbəri əməliyyat edir həkim, ailə üzvlərimi aparır, əməliyyat edir, düzdür. Həkim mənə əməliyyat edir, hər hansı bir səhlənkarlığa görür, mənim ölməyəcək. Bura oturmur maddə. Oturmur. Ehtiyacdan ölməyəcək. Oturmur orada. Bəli, bən. Həkimin səhlənkarına var, konkret normal olaraq. Təbii ki, o başqa bir şey. İlk öncə çox sağ ol deyirəm verişinizə dəvətinizə görə və oruç tutuq ayında oruç tutan bütün müsəlmanların oruçlarının qəbul olunmasını və qarşıdan gələn Novruz bayramı ilə bütün müsəlmanları, azərbaycanlıları, vətəndaşlarımızı, tamaşaçılarımızı təbrik edirəm. Mövzunuza gəldikdə isə Əkbər müəllim, bəli, çox belə aktual və geniş yayılmış mövzudur. Çünki hal-hazır ki, devirdə qəsdən sağlamlığa zərər vurma, az ağır, yüngül zərər vurma demək olar ki, praktikada çox rastlaşdığımız bir hal. Yəni, bəli, bəli, çox, bəli, çox, ən çox bəli yayılmış demək ki, bəli. Demək, bu xəsarətlər də, mən sizə bildirim ki, qəsdən sağlamlığa ağır zərər vurma o deməkdir ki, insan sağlamlığı üçün təhlükəli olan, açıq aydın bir mənalı şəkildə təhlükəli olan, yəni onu həqiqətən də sağlamlığına, onun sifətinin eybəcərləşdirilməsinə, aşkar sürətdə onun hamilə olmasını bildirdiyin və yaxud da ki, tutaq ki, bilirsən ki, bu insanın, yəni ki, bunu bilirsən ki, sənin bu xəsarətin nəticəsində buna hər hansı bir təhlükə olacaqdır. Açıq aydın buna təhlükə gözləyir və aşkar sürətdə yenə də sən o xəsarəti yetirməyin belə qəsdən sağlamlığa ağır zərər vurma sayılır. Və bunun nəticəsində... Bir şey var da, o hamiləlin pozulması deyəndə, mən hüquqşünas kimi fikrimi söyləyəm. Aşkar sürətdə hamiləlin pozulması. Elə bir qadın olaraq ki, ona qarşı cinayət törədir, onu yüzyanla hamiləlin bu adam mənə eləyə bilməz. Amma bilsəydi, bu adam hamilədir. Yəni, aşkar sürətdə açıq aydın oldu. Bəli, bəli. Mən bunu bir... Və yaxud da ki, aşkar sürətdə bilirsən ki, sənin bu törətdiyin xəsarət, ona ağır xəsarət verəcək. Onun əmək qabiliyyətinin üçdə bir itməsinə gətirib çıxardacaq və yaxud da tam itilməsinə gətirib çıxardacaq. Sən öz xəsarətini biləcək. İki xanımlar savaşı, işdə sözlərə uyğun gəlmək, birbirinə savaşdılar. Avtobusda, metroda, mən dəfələr görmüşəm, xanımlar birbirinə savaşdığını görmüşəm. Bir az irəli dur, o deyirsən, beləsən, mən beləsən, o deyirsən, rayına görmüşəm, mən şəhərdəyim, birbirinə toxum, mən davalar görmüşəm qadına. Saç
ayrıştaşım var. Onunla 100 ile ayrılmışım. Ben de o ayrılmışla gelmişim. Doğrudan. Ama gelin bugünler bu kadın bu kadının hamilelerin pozulmasını nereden bilebilirdi? Özür dilerim. Orada bir cümle var. Hamilelerin pozulması. Hamilelerin pozulması, ben bir insan kimi düşünüyorum ki aşkar surette. Bəli, mən də sənə razıyam. Bəli, aşkar surette. Belki bunu hamilelerin 10 gün keçirip pozulur. Bəli, bəli. Həmçinin artıq ailə zəmində olabilir. Bəli, bəli. Bəli, həmçinin də orada bir münasibət var. Nə görürəm? Qarşılıqlı aydın açıqlaş və bilirsən. Bəli. Məsəl üçün, və yaxud da onun qardaşı bilir ki, bunun batısı hamilədir. Bu, ailə üzərində olan münasibətlərə başlayır. Və buradakı ağır qarşıdırıcı hallarda bildirdikdə isə, burada bilirsiniz, açıq aydın bir neçə şəxsə qarşı törədilirsə bu əməl və qrup şəkildə törədilirsə də, həmçinin də, məsələn, vəzifəsini yerinə yetirən bir şəxs, onun vəzifəsini yerinə yetirdiyinə görə ona və yaxınlarına törədilərsə də bu əməl, bu artıq ağırlaşdırıcı hallar olur və həmçində bədən orqanlarına görə, toxmalarının satılmasına görə, o məqsədə istifadə olunaraqdan, bilərəkdən xəsarət yetirilmə, bunlar hamısı ağırlaşdırıcı haldır. Artıq burada da maddənin sanksiyası dəyişilir, burada da artıq gəlir demək 6 ildən demək, 11 ilə qədərdir, amma siz dediniz kimi ki, bilərək ehtiyatsızlıqdan və yaxud da ki, ölümünə səbəb olursa da artıq burada 12 ilə qədər göstərilir. Bilmirəm. Mən bir hüquqşünas kimi üçünəm. Yenə söyləyirəm sizə. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 124-cü maddəsi mənim məlumatdadır. Bax, bu günlər baba, bu kitab qüvvədədir. Cinayət Məcəlləsi. Bəli, bəli. Mənə xahiş edirəm, bunu laf yaxından göstərək. Bəli, bəli. Bax, burada qeyd olunur bu məcəllədə. Ehtiyatsızlıqdan adam öldürmək. Bəli, bəli. Əgər ehtiyatsızlıqdan adam öldürmək 124-cü maddəni əhatə edirsə, onda 126.3-də yazır ki, konkret mən elə normal oxuyum, mən olduğu kimi diqqətinizə çatdıracağım. Bu məcəllənin 126.3-cü maddəsini, 126.1, 126.2-ci maddə nəzərdə tutmuş əməllər ehtiyacın zərər çəkmiş şəxsin ölmə səbəb olduqda 9 ildən 12 ildən 12 ilə qədər, bəli. Bəs 124 nədir? 124 ehtiyacdan ölmə səbəb olduqda. Ehtiyacsızı göstərdikdə, bəli. Əşər bəlim, icazə ver, bəlim öz fikirlərimin deyim. İndi qanunverici elə hesab eləyib, bir norma salıb. Düzdür, orada qanunun izahına və yəni diqqətlə baxdıqda orada təqsirin qarşıq forması var. Yəni, həm qəsd formasından istifadə edilir, həm də ehtiyatsızda. Təqsir iki forması. Amma bir məsələ, sizinlə mən razılaşıram ki, bax, deyir ki, 126 bir və başa qəsd olsa axı ehtiyatsızdır. Axı mamada özümüz dediyimiz o dördümüz də quşnasıdır. Gördünüz də söylədiniz ki, qəsdlə sağlamlıq ağır xəsarət vurma. Özümüz dilimizdə deyirsiniz. Amma sağlamlıqdan vuruldu. Sağlamlığa xəsarət vurulmasa, amma ölümlə nəticələnməsi demək deyil də. Axı mənim niyyətim ehtiyatsızlıqdır axı. Axı mamada özünüz bircə də ehtiyatsızlığın iki forması var. Qəsdin iki forması var. Dolayı və yana. Dolayı qəsbi sənətlərdir. Mən oturum, sən zəqət edirsən, biz öldürsün. Ağlayan sifarişlə törədikdə. Bəli, sifarişlə. Amma mədən sifarişlisi var axı. Bəli, bəli. Mən gəl, ona görə deyirəm ki, gəl aydınlıq gətirəm. Bircə dəqiqədə, qoyun mən fikrimi deyim, xoşa gəlməyən növbətlər fikrə münasibət bilirsin. Bax, ehtiyatsızlıq, cinayətkarcasına diqqətsizlik və cinayətkarcasına özünə güvənmə nəticəsində baş verir. Sizin dediyinizdə həqiqət var. Qəsdən edildi hərəkətlər, 126.1, 126.2-ci hissədə göstərilən əməllər baş verdi, düzdür mü? Amma şəxs öldü. Yəni, üçüncü hissə bunu deyir də, qəsdən həmin hərəkətlərin edilməsi nəticəsində, qəsdən edilməsi nəticəsində, şəxs isə ehtiyatsızdan öldü. Bir hal, bircə dəqiqə, fikrimi gətirirəm də. Yəni, öldü, ehtiyatsız öldü, öldü. Öldü, amma mən düşünürəm ki, bu, ehtiyatsızdan ölmə kimi yox, qəsdən adam öldürmə kimi tövsif edilməlidir. Çünki şəxsin cinayətkar niyyəti qəsdən onun ağır xəsarət yetirməkdir. Subyektiv meyyar olaraq biz gərək onu tam istintaq aydınlaşdırmalıdır ki, bu ağır xəsarət yetirən kimi dayanmalıydı mı? Yox, bir dəqiqə. Bircə dəqiqə darxan. Esmə xanım deyir ki, Esmə xanım götürür iti bir bıçağı, deyir gedirəm əhbər mənim 50 dənə, yox 100 dənə bıçağı qoyacaq, amma ölməsin. Ölsədim ehtiyatsızdır. Yox, yox, qulaq az gör, nədir? Gəl məntiqə baxandı. Əkbər bəllim. Bəs mən də deyirəm ki, mən də ona gətirirəm də, mən fikrimi dedim ki, ehtiyatsızlıqdan orada söhbət gedə bilməz. O 120-ci maddəyə tövsiyə olmalıdır. Edilən, qəsdən edilən hərəkət. Bax, qəsdən edilən hərəkətlər, ağır xəsarət, zərər getirmələr bütün hallarda açıq-aşkar deyil axı.
qeyri-müəyyən edilmiş qəsdlərdir. Qeyri-müəyyəndir bunlar. Ona görə də bütün hallarda bunun edilmə nəticəsinə görə nə edilməlidir? Tövsif edilməlidir, cinayət əməli. Çünki bu adam dalaşındır, qarşılıqlı dalaşmadır. Qarşılıqlı dalaşmadır, vurur daxili orqana keçir. Ayrılırlar bunları. Qan axmadan öldü. Yox, qan axmadan öldü. Qan axmad, yox da bircə dəqiqə. Əgər bunun qəsdi onu öldürmək deyildisə, götürüb tibbi yardıma aparardı. Fikrim çatı, burada nə ehtiyatsızlıqdan gedər? Bu nəyə görə diqqətsizlik göstərdi? Cinayətkarcasına diqqətsizlik göstərdi. Mən ona görə izahım deyirəm ki, ehtiyatsızlığı, cinayətkarcasının diqqətsizliyi, cinayətkarcasının özünə güvənmək. Nəyə güvəndi ki, bu öldü? Yəni, ehtiyatsızlığın əlaməti nədə yarandı? Qanunverici, əlbəttə ki, burada bu normada mənim də fikrimcə elədir ki, düzgün deyil, düzgün mövqə deyil. Mən hesab edirəm ki, əgər qəsdən ağır xəsarət, bədən zərər vurması yetirilirsə, şəxs ölürsə, bütün hallarda 120-ci maddə olmalıdır. Biz hamımız profesyonel hüquqşünasıq. Əgər bir normanın sanksiyasında cəza varsa, onun dispozisiyasına törədən əməl, hərəkət və hərəkətsizlik baxımından sanksiya tətbiq olunur da, törədən cinayətə görə. Mən hərəkət və hərəkətsizlik törədən cinayətin cəzasını mən almalıyam. O cəza nədir? Yazır ki, 126.1-də yazır, qəsdən sağlamlığa ağır zərər vurmaq, yəni insan həyatı üçün təhlükəli olan. Açıq aydın qəsdən, bəli. Amma 127 qədər sağlama zərər olmayan, bəli. İndi mən burada 3-cü maddənə gedək. 3-cü maddə nə deyir? 126.3 deyir ki, 126.1, 126.2-ci maddələrində nəzərdə tutulan əməllər ehtiyatsızda zərər çəkmiş şəxsinin ölmə səbəbi olduqda. Axı, burada qəsdən söhbət gedirdi. Ehtiyatsa nə ola bilərdi? Bu yumurta deyir ki, mən aparam... Yəni, ölümə olmalı əsaslandırılardı. Əkbər mən, burada ölüm əsaslandırılardı. Yəni, ölümə gətirib çıxardırsan. 126.1-də deyilir ki, narkomaniya və ya toksikomaniyaya tutulması şəxsin. Ola bilər ki, şəxs sadəcə yanındakı əməkdaşını, dostunu narkomaniya aludəç eləmək istəyirdi. Nəticədə peridozirovka deyilən, yəni həddi aşmaq kimi narkomaniyada insanın qəfil Yəni, insan onu öldürmək deyil də, istəyirdi sadəcə özü kimi narkoman eləmək, amma peridozirovkadan şəxs öldü. Və bu, onu öldürmək istəmir. Bilirdi ki, onun başına gələ biləcək. Qəbul edirəm, o çətiz misalla qəbul edirəm. Amma söhbət burada, akadispasiyyət ilk önündə bir cümlə vardır. Qəsdən deyil söhbət. Birdən-birə ehtiyasla çevirməyə nətə çevrilə bilər. Məhvəkçəsi, mən düşünün ki, keçirirəm. Axı, siz özünüzdə, dördünüzdə profesyonel hüquqşünasınız. Söylüyorsunuz ki, 126.1-də insan sağlamına qəsdən söhbət gedir. Əgər ona 104-cü maddə nəyə lazımdır? 121, bax, 121 deyək də, qəsdən ananın doğduğu uşaq dərhal öldürülür. Başa düşünəndir. El arası bir deyilə zahıdı, nə bilim, ağır gedir, hal gedir, belə ifadələr var, elimizdə var da belə ifadələr. Onun sanksiyasında, yəni, 3 dəqiqə azadlıq məhrum etmədir. Burada ehtiyatdan söhbət getmir, ha. Dərhal öldürür, yazıq qəsdən söhbət getmir. Dərhal öldürmür. Dərhal. Dərhal qəsdin bir forması da ölmür. Bəli, bəli. Böyle qoysaq. Buyurun, Səməd bəli. Bununla bağlı, mən yenə deyirəm, öz fikrimi dedim, amma keçmək istəyirəm ki, çünki bunun üzərində çox dayanmaq lazım da deyil. Yox, elə mən düşünürəm, bax, bu üç maddənin elə deyək ki, ruhu oradadır, ürəyi oradadır, döyünən ürəyi oradadır. Yox. Bəla misal çək, deyək, Əbsan əmməm, deyək ki, bəs belə, bir insanda bir ürək var, onun ürəyini çıxardırlar, deyək ki, o ehtiyasın olmaz, axı. Yəni, böyle hər bildirsə, deyək. Yox, yəni Belə deyək də, orqana zərər vurmaq və yaxud da orqanın funksiyasını dayandırmaq. Orada, məsələn, sadalanır ki, ürək, böyrək, qaraciyər, məsələn. Yaxşı, insanın bir böyrəyən götürsün, ola bilər, yaşaya biləcək, bu başa düşüləndir. Amma insanın ürəyən götürdüyü halda bu motordur da insanın əsas motorudur. Bu insan ölməli. Deməli, qəs nəyə yönəlir? Qəsdən adam öldürməyə yönəlir. Bax, 123-cü maddəni də mən sizə çatdım, bana fikrini söyləyəsin. Zərri müdafiə həddinin aşmağını cəza altında olan şəxsdən tutulmasında görə, əgər cinayət törədirsən, adamı ölümünü öldürərsənsə, artıq zərri müdafiə həddinin aşmağını, orada iki fikir, belə deyək, iki normal, bir yerdə birləşdirilir 123-də. Sanksiyasınız var ki. Bəli, bəli. Deməli, bizim xahişimiz odur ki, bu düzgün deyil və belə deyək də təklif verilir ki, ehtiyatsızdan adam öldürməni 126-3-dən götürsünlər. Elə qəsdən adam öldürməyə kimi... Yox, əslində orada belə deyək də, qəsdən adam öldürməklə, qəsdən sağlamlığa ağır zərər vurmada
fərqlidir. İstəklər fərqlidir. Nəticə itibarilə ölümlə nəticələnir. Amma o ehtiyatsız sözü mən qəbul edə bilmirəm. Çünki siz əvvəlcə yani, maddənin əvvəlində qəsdən sözü var. Bəli, qəsdən sözü ona görə. Qəsdən olsa da şəxsin cinayətkar məqsədi şəxsi öldürmək deyil. Ona görə də onun etdiyi əməl nəticəsində şəxsin ehtiyatsızlıqdan ölümü nəzərdə tutulur. Keçək ekspertiyayla bağlı məsələ. Mən üzr istəyirəm Ay xanım. Çağı vurur daxili orqana. Düzdürmü? Elə bunu daxili orqana vurduğu bıçaq zərbəsi nə deməkdir? Məgər ona ağır xəsarət yetirməkdir? Mən düşünürəm ki, bütün hallarda əgər döş qəfəsinə bıçaq saplayırsa, elə deyilmi? Bütün hallarda qəsdən adam öldürmədir. Ona görə də yəni belə deyək də qanunvericilik şəhrində belədir ki, əgər bədən orqanlarının hansı nahiyəsinə xəsarətin yetirilməsi, hansı alətlə, hansı vasitələrlə, hansı şəraitdə yetirilməsi. O hadisə baş verəndə adamın gözü qanı örtür. Psixologiya da belə bir ifadə var. Affekt vəziyyətdə yaranır. Heç orada fikirləşmək də istəmir ki, hansı qaydada bunu bir xəsarət yetirir. Məsələn, mənim icraatımda belə bir iş var. Öz yaxın dostuna iki dənə bıçaq var. O ailəmdə heç öldürmək fikri də yox idi, məqsəd də yox idi. Sadəcə olaraq bıçağın ölçüsü də böyük olubdu və bunu daxilə çox belə daxilə keçirdi. Bəli, bəli, keçirdi və iki bıçaq nəticəsində o şəxs ölübdü. Bunun heç bir niyyəti olmayıb da öldürmək. Amma yenə də qəsdə salanda, yəni öldürməkdir. 120-ci maddə ilə də qəsdən öldürmədir. Yəni onu 126-ya çevirməzdi. Azərbaycan Respublikasının mümkün də deyil. Cinayət məcəllənin 122-ci maddəsi var. Qəhvədən baş vermək, gürcü ruh həyəcan bağlı. Bəli, bəli. Fərdə zaten rəhmətmən. Yəni qanunvericilik o qədər mütələqqidir bu məsələdə. Yəni ölümlə nəticələnən halları ayırır. Çünki bu hüququn bir bəşər övladının həyatı ilə bağlıdır. Bir məsələyə toxunmaq istəyirəm, Əkbər müəllim. Düzdür, gözəl müzakirələr gedir bu mövzu barəsində. 126, 127, 128 bu maddələrindən asılı olmayaraq. Əgər sağlamlığa ağır xəsarət vurulubsa, bu sırf 126-cı Cinayət Məcəlləsinin 126-cı maddəsinə tövsif oluna bilməz. Orada xəsarətin dərəcələri ekspert tərəfindən müəyyən olunur. Hansı layihədən, daxilə nüfuzlarından bağlı ekspert rəylərinin əsasında ola bilir ki, 29-120-nin də təsir altına, Cinayət Məcəlləsinin 29, bəli. Yəni qəsdin formasına baxır və ölümə cəhd formasında cəhdi, daha tövsif oluna bilir və bundan da cəzalandırılır. Biz indi artıq dayanmışıq 126-cı maddənin üzərində. Amma yenə də deyirəm, o formasından və daxilə nüfuzundan, ekspertin rəyindən də asılıdır ki, ola bilər ki təhsilli şəxsin subyektiv fikirlərindən asılıdır, onu gələ müəyyən eləyirsən. Ola bilər ki, yenə də dediyimiz kimi, bu adam birbaşa qəsdlə, yəni onu öldürmək məqsədi olmasa belə, bilməyərəkdən də hansısa bir şax damarına toxuna bilər, daxili orqanlarımızı zədələyə bilər və bunun nəticəsində də artıq ölümə doğru belə deyək də, ölümlə nəticələnməsi aşkar olunarsa, ölüməcə 29 cinayət məcəlləsi 29 və 120 hesab eləyək, bir nəfər orada bizim qapımızdan içəri girdi, qışqıra-qışqıra cümdü hamımızın üstünə, əlində bıçaq. Mən bu kitabı götürdüm, elə özümü müdafiə həddimi aşdım. Kitabı götürdüm, onun başına çıxdım, bu yıxıldı öldü. Mənim niyyətim sizi qorumaq, özümü qorumaq və o belə qəsdin qarşını almaqdan ibarətdir. Amma nəticə etibarı ilə mən bunu atmaqda da fikrim qəsd idi. Özünü müdafiə həddini aşmaqla. Axı özünü müdafiə həddini aşmaqla törədən cinayət. Siz digərlərini də qoruyursunuz. Orada maddə deyir ki, digərlərini də qorumaq var. Orada maddədə var elə. Bir misal deyim də. Məsələn, iki nəfər şəxsin bir-birinə nifaq var. Ardasa belə deyək də. Mübahisələri var. Mübahisələri var. Gəlir onunla qisas almaq üçün bıçaqla vurur. Yox, yox, bıçaqla vurur bunun budna. Gəlsə qəsdə. Qəsmən budna. Bir dəqiqə. Şah damar keçə bilər. Keçə bilər və ölümlə də nəticələnə bilər. Bir dəqiqə. Bu heç fikirləşmir ki. Ölümlə də nəticələnə. Fikirləşmir ki, bunun şah damarını vurdu. Və yaxud heç həmin adam dağın çobanıdır. Heç bilmir şah damar nədir. Budnadır, qıçnadır. Ümumiyyətlə, bundan qisas almaq üçün bir bıçaq zərbəsi olur. O qədər olub belə hadisələr, bəli. Və hesab edir ki, öz qisasını aldı, bir bıçaq zərbəsi vurdu, çıxdı getdi. Bax, burada, bu qalır burada, hadisə yerində. Qalandan sonra, bu da görür ki, bu çıxdı gedir, yavaş-yavaş hələ gedirdi. Eləsi var ki, doğrudan da gedə də bilər də. Bəli, qan axma gedir.
məqsəd nədir? Öldürmək deyildir. Qisas üçün ona bir bıçaq zərbəsi vurmaq, ekspertlər rəy verəcəkdir ki, bu ağırdır, yüngüldür, o ikinci mürbəsi. Amma artıq bu özünü çatdıra bilmir, qanaxmadan ölür. Belə vəziyyətdə buna nə verilməlidir? Bax, belə halların meydana çıxmasına görə hesab edirəm ki, 126 üçüncü maddəni normaya salıblar. Amma sənə müəllim, niyə ora, siz dediyiniz mövzuda... Ehtiyatsız sözünü yazdırıq onda. Yox, ehtiyatsızlıq deyil, qəsir. Ehtiyatsızlıq ona görədir ki, bu adam görür ki, bu qan axır bunda, elə deyil mi? Köməksiz vəziyyətdə qalmasın. Hə, bu qaldığına görə... Yəni, aşkar sürətdə bilir. Qəssizlik göstərir. Yox, açıq aşkar sürətdə bilir o. Qəssizlik göstərir. Onu harasa həkim apar. Diqqətsizlik deyil. O, diqqətsizlik deyil. Hər yerə göz... Bilirsiniz, şəhr eləmək olar. Yox, o diqqətsizlik deyil. O sadəcə o aşkar sürət, açıq aşkar bilirsən ki, bu ölümlə nəticələnə bilər. O vəziyyətdə qoysa. Hörmətli quşlar, insan cürət edəndə, insan cürət edəndə, cinayət sürətliyi yerə qədər hesab verir. Bu davamlı cinayətlər deyil, mütəkkil dəstə deyil, belə deyil, ictimai birlik deyil. Bir qrup şəxs deyir ki, onunla planlaşdıra, məsələn, burada mahir gözləsin. Öncədən planlaşdıra. Məsələn, toylarda dava düşür. Bu dəqiqə sosial şəbəkələrdə biz izləyirik. Çox əsrar olsun ki, ölümlə nəticələn, bir neçə ağır cinayətlər gedir, bakıyağı cinayətlər. Mən onları izləyirəm, bir aparıcı kimi, bir hüquqşünas kimi izləyirəm. Bu günləri toyda, mahın üstündə, restoranda mahın üstündə dava düşür, adam ölür. Burada, orada deyək ki, ehtiyatsız anlayışı yoxdur. 126 nöqtə yumruq vurub, deyək, yıxılıb ölür, bıçaqlaşıb ölür. Söhbət artıq burada 120 nöqtə, 2.4 nöqtə başlanan cinayət. Mən bu 126-nı üçün, mən bir neçə alimlərdən soruşmuşam, yekunda gəlib məndən razılaşırlar. Deyirəm ki, qardaşım, əgər burada insan ölümünün nəticələri varsa, mən mahnı üstündə, baxın, bir dəqiqə sosial şəbəkədə hal-hazırda Bakı Ağır Cinayət Məhkəməsində işləyib gedir. Bax, orada söhbət nədən gedir? Qəsdən adam öldürür. Qəsdən. Əlbəttə o açıq-aşkar qəsdəndir. O siz dediyiniz ehtiyatsızlıq məsələsi işin hallarına görə qiymətləndirilir. İşin hallarına görə. Orada dediyim kimi köməksiz vəziyyətdə qalma məsələləri var. Bəli. Həqiqətən də onun xəsarətini xidmətləri var. Biz siz öncədir. Qəsdin tövsifində nə deyilir? İnsan edəcəyi əməli dərk edir, arzu edir və törədir əməli. Bilərəkdən törədir. Yəni, bu insan əgər qəsdən həqiqətən vaxtı uzadır ki, bu qanaxmadan ölsün, bu artıq qəsdən şəxsin öldürülməsi deməkdir. Məsələn, avtomobil qəzaları var. Hətta xüsamansızdır. Bir də bir şeylə mən razılaşmıram. Soyuq silahdır, kəsici, deşici alətdən istifadə olunursa, burada ehtiyatsızlıq ola bilməz. Siz deyirsiniz ki, misal üçün, bıçaqla deşdi ayağını. Bıçağı götürən adam zaten insanı öldürməyə gəlirdi. Bilir ki, bu bıçaq arasınasa girib, ya damarı zədələyəcək, ya qorxuzmaq üçün bıçağı soğursa, ya öldürməyəcək. Yox, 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 əgər imkanları varsa bunu öldürməyə, orada bıçaqla bunu vurur. Birin vurur, niyə çəkilirdi, 5 dənəsi? Sonra qorxur. Ya, ya, ya. Sonra qorxur. Özün eytirir. Yəni, bıçağı ələn alan adam bunu təsə Sədə də məhz qorxuzma məqsədi iləndir. Onun üzərində... Bıçaqla gedirsə, artıq düşünüb gedir. Mənim bıçaq olanda sən bu əməllər düşünüb edir. Xeyr, orada mənim icrafımda olanda... Dönə-dönə komissiyalar işləyib. Onun üzərində alimlər işləyib. Onun üzərində yenə deyirəm. Söhbət nədən gedir? Bəyəxlər bir sadəcə söz dedim. Də gedirdim ki, ürək nahiyyə, döş qəfəsinə, bədənin öldürücü nöqtələrinə zərbə vurulursa, bu qəsdən adam öldürmədir. Əgər... Orada cümlə var. Həyat üçün... Təhlük. Daxla orqanlar üçün təhlük əlim. Daxla nöqtələrinə. Yadınızda qalsın. Orada bir qayda olaraq, əgər ölmürsə, o həmin nahiyyələrə vurulduğu halda, onda ölümə cəhdi yox. Öldüyü halda qəsdən adam öldürmədi. Qaldı ki, məsələn, qol nahiyyəsinə elə bir dənə bıçaq zərbəsi vurur, görür ki, qolu tutdu, çıxıb gedir də vurmur bunu. Qanunverici nə üçün deyir? Bax, ehtiyatsızlığın gərək formaların bilək. Ehtiyatsızlığın formaların biləndə bu güvənir özünə və yaxud özünə güvənmə dövrünə elə ki, diqqətsizlik göstərir sadəcə ki, buna diqqət göstərməlidir, yardım eləməlidir. Deyir ki, sağlam da getdi, amma o adam ölür. Gedir 2 kilometr, 5 kilometrdən kənarda ölürsə, bəli, buna münasibətdə bunun artıq ehtiyatsızlıqdır, diqqətsizlik göstərdi buna. Fikrim çatır, yəni bunun biraz nəzəri cəhətdə deyək. 107-ci maddə. 107-ci maddədə bir başa göstərilir ki, yəni belə deyək ki, sağlamlıq üçün təhlükə olmayan və 126-cı maddələr nəticələri olmayanını göstərilir ki, yəni burada artıq 126-cı maddələr nəticələri olmasın. Artıq ekspertin rəyi, ekspertin rəyi çox önəmlidir. Məsələn, bu yaxınlarda Yasamal rayon polis şöbəsində bir iş aparılır və orada bir yoldaş mənə video görüntü atdı ki,
Bax, mən hal-hazırda falan kəs məndən şikayətçidir. Şikayətçi 127.1-nə, yəni 102-nə, 2-dən 5-ə qədər. Yəni ikincisi ilə. Bəli, bəli. Cinayət işi başlanılıb və ekspert rəy verir ki, belə deyək ki, az ağır xəsarətdir. Güya bu döyülüb, yəni nə ağır. Futbol oynayır, saatda deyək ki, bəlkə 60-dan 100-lə qaçır. Bunun sağlamlığı pozulmuyor. Bu necə 127.2? Yox, 127.2 ilə necə olub ki, özü iki fərqli bəli. Mənim üçün də maraqlıdır. Məndə bir cinayət işi vardı, bıçaqlaşma idi. Güya qarın boşuna bir bıçaq girir, heç bir orqan toxunmuyor. Ekspert rəy verir və 126.3 ilə ölümlə. Yox, ölmür. 126.3 ilə. 126.2 ilə. 2 ilə, hə. Uşağa belə deyək, hardasa səhv eləməsə 8 il. 6 ilə yox. 8 il verdi. Həmin uşağın bu dəqiqə belə deyək, bir komanda futbol oynayır. Bunun daxili orqanları yerindədir. İndi mən uşağı götürüb aparıb sağlamlığına keçirə bilmirəm. Mən bir də sorğu verdim ki, həmin futbol federasiyasından ki, onun sağlamlığın müayinə keçməsi barədə bizə ətraflı məlumat verir. O da qayıtdı sağlamlıqla bağlı olduğunu görə verə bilmərik. Bu adam bir dəqiqə top qovur. O adam da türmədə içəridədir, ekspertin rəyinə görə. Bax, bu ekspertin rəylərinə bağlı. Mən icazə ver, bax, bununla bağlı, qısaca danışım. Burada bizim Azərbaycanda bir bəla var. Məsələn, hər bir zərər çəkmiş şəxs, ya özü, ya qohumları, onu ilkin aparırlar xəstəxanalara. Xəstəxanalarda çalışırlar ki, xəstəlik tarixində, qeydiyyatlar da, tax ki, daxilə keçməyibsə, daxilə keçmə yazırlar. Beyində əzilmə yoxdursa, sınıq yoxdursa yazırlar. Mənim təcrübəmdə bir şey oldu, yəni keçib gedib, dövlət bir xəstəxanasına zərər çəkmiş gedir, orada müayinələrdən keçir, istədiyini ala bilmir. Dərhal çıxır, gəlir özəl bir xəstəxanaya. Özəl xəstəxanada, ikinci deməli xəstəxanadır, orada da bir gün qalır, nə isə istədiyini almır. Və yaxud da ki, bunun istədiyi kimi alınmır da. Gedir üçüncü xəstəxanada, o dediyimiz kimi xəstəlik tarixlərini yazdırır. İkinci xəstəxananın, özəl xəstəxananın mən baş həkimi ilə görüşəndə o mənə qayıtdı ki, orada elə bir axı, belə deyək də, qəlpəli sınıq yoxdur. Burada da qəlpəli sınıq ağır xəsarətdir. Elə belə sınıq isə, adi sınıq az ağır xəsarətdir. Dedi ki, yox, orada az ağır, yəni qəlpəli sınıq yox idi. Xəstəlik tarixini gətirdi, gördük həkim, götürüb adını yazıb ki, qəlpəli sınıq. Niyə gətirirəm? Ekspert rəy verdi ki, uzun söz qısası ağır xəsarətdir. 724 də birə. Hə, 126, yox, 126 bir də yox. 126 iki verdilər, xülqanlıq niyyəti ilə. Xülqanlıq niyyəti ilə nə üçün? Bu adam, təqsirli şəxs meyvə satır. Zərər çəkmiş gəlir buna soruşur ki, qiymətlər deyir ki, belə-belə-belədir, deyir ki, bahadır. Baha olanda deyir ki, ucuz verdi, deyir ki, mən onu salaydım, mən satıcıyam. Kənarda bir satıcını göstərir, o müdürün qovumudur, ged ondan soruş. Gedir o, getmir bu, deyir, yox, sən deməlisən. Elə bununla video çəkiliş var, gəlir, yavaş-yavaş bunun üstünə gəlir. Öz şərait yaradır, da? Özü şərait yaradır. Yəni, 6 nəfər bu özü təhsilləndirilən şəxsdir. 6 dənə şahid deyir ki, bu, bunu nalayiq sözlərlə söhüb təqir elədi. Bu da yaxın məsafədə bir dənə kəllə vurur buna. Atababa qaydasından? Özdə yüngül, yaxın məsafədə. Bir var kənardan belə də bir... Qoş kimi gələr, özdə yaxın məsafədən. Yaxın məsafədən vurur, buna götürürlər, ağır xəsarət verirlər. Mən deyirəm ki, vəsadətlər verirəm ki, gəlin bunu göndərin müdafiə nazirinə. Çünki bizim ekspert düz verməyəcək də, əvvəl veriblər bunlar, göndərmir. Deyirəm ki, bu şəxsi bir dəfəki video çəkilik var CD-si ilə. Onunla rəy verirlər, gəlin bunun canlı şəxsi də göndərin. Görün o CD-dəki baş bunun başıdır mı? Görün o xəsarətlər, bunda bu günləri var, yox. Aşkar var, yox. Göndərə bilmirəm. Bax, bu günləri, bax, günləri... Günləri... Yox, yox, bir dənə yekun deyirəm, bir dənə söz deyim sonra. Mən təklif eləyərdim ki, inanın ki, səmimidirəm. Bu verilmiş vəsadətlər var, düz dələ vəsadətlərin qarşısı mülki sahədə qarşısını aldılar ki, o mənada ki, əgər əsasızsa, cəzalandırılsın. Vəkilin əsas silahı nədir? Qələmi vəsadətidir. Yaz vermək. Mən istəyərdim ki, Ali Məhkəmə, Baş Prokurorluğu, Vəkillər Kolleqiyası, üç komissiya, üçü birlikdə komissiya yaransın, il ərzində verilmiş vəsadətlərin əsaslı olub-olmaması müəyyən etsinlər. İnanın, səmimi deyirəm ki, əgər bunu
vicdanla dəqiq baxmış olarsalar, görəcəklər ki, istəyir məhkəmədə, istəyir istintaq orqanında, bəzən vəsadətlərə baxılmaması, ədalətsiz qanun qərarları... Vəsadət araşdırma deməkdir. Vəsadət elə araşdırma deməkdir ki, vəsadətin nəticəsini araşdırmadır. Vəsadət elə kömək edir ki, işin hallarını tam hər tərəfli araşdırılması üçün. Onunla bağlı bir sıxıntımız yoxdur. Yox, mənim sıxıntım var. Şəxsən mənim sıxıntım var. Mülki işlərdə olur. Cinayət işlərində, təcrübəmdə 100 dənə vəsadət vermişəmsə 12 təmin olunur. 100 vəsadətdən 2 təmin olunur. O da ki, hansı vəsadətdir? Demişəm ki, bu şəxsi həyatla bağlıdır. Burada qəsdən adam öldürmə var və buradakı informasiya mətbuata sızıla bilər. Bunlar üzrə olan adamlar. Xahiş edirəm qapalı keçirsin. Həm məhkəmə onu qapalı keçirir. O vəsadətdən təmin olunur. Qapalı. Amma, bu elementar vəsadətdir yəni. Mən bir epizod üzrə, açıq bir əməliyyat keçirir. Həkim xəsarət, həkimdən arayış almışam. Ədliyyə Nazirliyinin penitensiar xidmətin müalicə məsələsində həkimi arayış verir ki, açıq ürək əməli keçir, hər an bu adamın ölüm anı baş verə bilər. Aparım hakimə verirəm ki, bunu ev tutsaqına əvəzirəm, ev tutsaqına da buraxmır, hər sadda verirəm, təmin olunmur. Yəni, bununla biz razılaşırıq. Özü açıq aydın ölüm təhlükəsi var. Bəli, ölüm anı baş verə bilər, açıq ürək əməli durur. Biz siz ekspertlər, ümumiləri fotoşəkil götürək. Qadınlar əlində şəkil çəkdirir, göndər ekspresinin sonuna deyək ki, 2006-cı ildə bunun qiyməti 1200 manatdır, 2008-ci ildə, 2018-ci ildə qiyməti 5000 idi, indi 12000 manatdır. Bugün foto şəkillərinə ekspertlər rəy verir. Ona danışam da, həqiqət budur da. Əgər biz qanun və icra proqramının aparıcısıyıqsə, biz hamımız hüquqşünas və vəkil isə, biz belə deyək ki, cəmiyyəti qarşılaşdığı problemlər bizim problemimizdir. O problemi biz hala qarşılaşırıq? Prokurorluq qoruyuz və məhkəmə oranı. Onunla bağlı da məhkəmə şəraiti iradır. Mən görmədim. Məndə olub icraatımda dəfələrlə, əgər qiymətlə bağlı, öncədən olur ki, mütəxəssis rəyləri dalınır. Burada mütəxəssis rəyləri də önəm daşıyır. Verirlər, ziyanımıza verirlər. Qadın 2006-cı ildə toyda kəhd edir, qızımlar gətirib qoyur. Bugünkü gün dəyəri ilə ölçürdə, 2006-cı ildə o qiymətə deyildir. Bazar dəyəri bu günlərin, o qızılların qalxıbdır. Mən qəbul edirəm, foto şəkillər, mən deyirəm ki... Şişirdilmiş bir məbləqlərdə olanda ama... 2016-cı ildə, sizin qızılarınız, hansı bir xanımın qızılı qalıb indiyinə qədər? Heç kimsə yoxdur. Hamı dəyişir, dəyişir. Yeni qızılar alır. Amma mən düşünürəm ki, qarşı təhsizli var. Toyda taxılan qızlar. Xanımlar məsəl üçün evdən elə şəraitdə ola bilər ki, çıxırlar. Qızılların götürə bilmir. Sadəcə əllərində köhnədən hansısa bir foto şəkillər, toy şəkilləri. Onu telefondan falandan çıxardılar. Yəni, sus edirsə, ekspert rəy bu. Qiymətlə, dəyərlə. Dəyəri deyirəm də. Ekspert. Mən bu eynəyimi göndərim, şəkini aparım, ekspertə verim. Onu istədiyi qiyməti qoyacaq. Ekspertə verir, yazılan, konkret olaraq məhkəmə tələb edir ki, məhkəmə qarşısında iddia ərizəsi yazılanda təcrübəli şəxs tərəfindən yazılsın və orada qiyməti, ən yarı, tam şəkildə ətraflı qeyd olsun. Qarşı tərəf onsuz da əksər hallarda bildirir ki, bəli, mənim aldığım əyyar da bu olub, məsələn, qaç brilliant olub. Qiyməti də yerə qoyurlar, bən. Qarşı tərəf narazı olsa, bundan bağlı təbii ki, ətraflar qaldırır. Mən sizin fikrinizə tam razıyam. Çox üzr istəyirəm. Qiymət 2006-cı ilə münasibətdə bugünkü bazar qiymətləri çox dəyişibdir, fərqlidir. Bugünkü qiymətlə nəzər alınır. Mən demək istəyirəm ki, və şişirdilmiş məbləqdə olanda... Üzüyü şəkilində qramın, mən yazacaqsa, o ilə verəcəsə onun hansı... Üzüyü yoxdur, bəs neyinəsə? Yox, bir şey deyim ki, misal üçün boşanma zamanı qızıl və yaxud cəhizlərin istənməsi olur. Qramın biz yazırıq da, yalanlar. Qızıl və cəhiz yoxdursa... Təbii ki, xanım ağlında qalan dərəcədə orada qramlarını qeyd edir və qarşı tərəf bununla narazıdırsa, ya qızılı ortaya çıxartmalıdır, ya da barışmalıyıq bu fikirlə ki, xanım düzdür, nəyə görə? Çünki axı gəlir, ədalət mühakiməsində həyata keçir məhkəmiyə. Esmira xanım, bir məsələ... O qızıl verilsin, ortaya çıxsın ki... Qızıl tələbini qoymalı ortalığı. Amma əgər narazıdırsa, qarşı tərəf də yenidən vəsatət qaldırır. Həmin qramın, əyyarın müəyyən eləyib... Eyni qızılla müəyyən olunur, bəli. Eyni qızılla təqdim etdiyi şəkildə məhkəmədə məhkəmə ekspertizası. Eyni qızılla müəyyən edir ki, qiymət aşırı olacaq. Mən soruşmaq istəyirəm ki, Cinayət Məcəlisinin 128-ci maddəsi başqa olmayan xəstələtlərlə bağlı. Bəli, cüzi sağlamlığı pozulması. Məhkəmə çəkişməsi gelir. Hal-hazırda, məsələn, bizdə Abşeron rayon məhkəməsində belə bir işimiz var, 128-ci maddədir və həkim dəfələrlə rəy verir ki, görmə qabiliyyəti 15%-dir və bu xəsarət qəsdi. Verdiyim vəsadətdən məhkəmə heç bir təmin eləmir, çünki bu artıq 126.1-ci maddədən əhatə edir. Görmə qabiliyyəti itirilməsidir, bəli, niyətdir, görmədir, eşitmədir. Təmin eləmir, mən məhkəmənin hər bir qərarına hörmətlə yanaşıram və mən o vəkillərdən
daha üst düşünürüm ki, biz dövlət orqanlarından adını çəkmədən biz şikayet edib bacarırıq və mən dövlət orqanlarının çıxartdığı qərarlardan şikayet edirəm. Abşeron rayon məhkəməsində dəfələrlə vəsadət verməyimizə baxmayaraq, hakim haqlı hesab edir. Mən hörmətlə yanaşıram. 128-ci maddəni? Yox. Mən xanıma apardım, poliklinikada rəy aldım. Yox, 128-i haqlı edib, yoxsa sizin vəsadətiniz az? Yox. Bir də dərədən haqlı hesab edirəm. Nə görə? Mən artıq ona şikayət edəcəm olsa. Artıq mən onu yekun qərarına şikayət edəcəm və ona toxunacağam. Hakim belə çürür, mən belə çürürəm. Yəni düşüncəyə görə mən kimisə mühakimə edəm. Amma sizin əlinizdə sübutlarınız var ki, görmə qabiliyyəti itibdir. Mənim sübutum var ki, xanımın gözünə belə görmə qabiliyyəti 15%. Əgər mən 100% görürəmsə, o xəsarətdən sonra düşübsə, bəli. Çıxıbsa, artıq məhkəmə mətn öz təşəbbüsü ilə bunu ekspertə göndərib. Mən vəsadətimi təmin eləməliyəm. Təmin eləmirəm. Burada söhbət nədən gedir? İşin tam və ərtərəfli obyektiv araşdırmasından, hakimin belə də qərəzli mövqeyindən söhbət gedir. Yəni belə şeylərlə biz rastlaşırıq. Bəli, biz vəkillərin... Məsələn, məndə olmuşdu, qulağın yarısı düşüb. Bəli. Baş atıb, qulağın belə qapaq, qulağın bu hissəsi yarısı düşüb. Eşitməyə də ziyan olur. Eşitməyə sitirib. Eşitmə qabiliyyəti zəifləyib. Burada 126.1-dən cinayət işi başlanır. Mən qəbul edirəm. Amma araşdırma zamanı məyən olmuş ki, bu zəhri müdafiə həddini aşma törədən cinayətdir. Bunun evinə basqı gəlir, bunu öldürmək niyyəti vardı, bunu həyatı təhlükə qarşısında olur. Bu özünün müdafiə həddini aşma törədən cinayətdir. Artıq bu norma dəyişir. Zəhri müdafiə də orada nə söhbət edir? Amma məhkəmə isə onu 126.1-lə İstintaq da edib göndərib, hamısı ilə başlıqlar. Bizə ayrılan vaxt yekunlaşmaq üzrədir. Mən hesab edirəm ki, bugünkü dəyərli ekspertlərimizdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 126.1, 127-ci maddəsini və 28-ci maddəsini bacardığımız qədər, yəni təcrübədən istinad edərək biz sizin diqqətinizə çatdırdıq. Allah qarşıdan gələn bayram münasibətinə bütün xalqımı təbrik edirəm. Xalqıma əmin-amanı, azadlığı arzulayıram. Can sağlığı, ruzu bərəkətli olsun süfrələri. Hörmət tamaşaçılar, sağ olun. Gələn görüşlərə qədər Allah dövlətimizi və millətimizi qorusun.